Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün iyun ayının 22-si 2024-cü il. Buyurun baxın, 4-cü qarına bir həftədə doğmuş. İşi balalı bir nəyə satılır. Mal sahibinin dediyinə görə səhər axşam 12-13 litr. Ünvan da Cəlləbat rayonu. Qiyməti 2200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Kim almaq istəyirsə bu üçün əlaqə saxlasın, gəlsin, getsin, baxsın, saxsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa baxdığınız üçün hər bir izləyici öncədən təşəkkür edirəm. Bir həftə doğub, dişi balalı. Südü 12-13 litr. Buyurun, baxın əziz qardaşlar. Kim almaq istəyirsə əlaqə saxlaya bilər.